Kocaşçılar, salamlar necəsiniz? Bugün bir izleyicimin xayişi ilə özdəki Python'a ayrıca bir marağı olan, özünün də həvəsi böyük olan bir mövzuya toxunmaq istəyirəm. Bu mövzu rəqəmlər dünyasına aiddir. İnsan həyatının ayrılmaz parçası olan rəqəmlər bugünkü günə kimi fərqli xalqlarda, fərqli formada irəliləyib və bugünə bizlərə çatıb. Bugün kodunu yazmaq istədiyim rəqəmlər Rum rəqəmlər ailəsindəndir və gəlin baxaq öyrənək görə ki, Rum rəqəmindən bizim öz rəqəmlərimizə necə çevirmək olar və əksinə sadə bildiyimiz rəqəmlər Rum rəqəmlərinə necə çevrilir. Rum rəqəmləri kodu yazmaq həm maraqlı olacaq, həm də faydalı. Beləliklə yaxın durun. Rum rəqəmlərinin konvertasiyası Python dilində. Getdik. Mən bilməm sözün açığı rəqəmlər barədə nə bilirsiniz. Deyək ki, təzə nəsil baxırsa, yeni nəsil baxırsa, rəqəmlər haqqında bəlkə də o qədər çox şey bilmir. Amma deyim, hər şey insan düşünüb yaradıb deyə, elə rəqəmlər də insan düşünüb. Və öz xalqına, öz ideyasına uyğun olaraq rəqəmlər dünyası yaradılır. Və elə Roma dünyasından bizə Rum rəqəmləri gəlib çıxıb. Rəqəmlərin təşkili, rəqəmlərin hətta deyilişi hər yerdə fərqlidir. Gəlin ilk növbədə sadə bir informasiya ötürüm sizə. Məsələn, alman dilində rəqəmlər nə deyirsən de, sonda iki rəqəmi tərsini oxumalısan. Səhv eləmirəmsə 20-dən 99-a kimi elə gedir. Haçan tutalım 29 demək istənsə, onda 9 və 20 deməlisən. Yəni, təsəvvür edin ki, kimsə telefon nömrəsini yazır, ən son iki rəqəm tərsini oxunub deməlidir. Yəni, bu da sırf alman dilinə xas olan bir məqamdır. Mən sizə hələ fransızları demirəm. İnandırım sizə, onlar daha da dəhşətdir. Deməli, təsəvvür edin ki, 60-a qədər bütün rəqəmlər mövcuddur. Amma 60-dan sonra gələn 70 daha yoxdur. 80 də yoxdur, 90 da yoxdur. Soruşacaqsınız ki, bu millət necə sayır? Çox maraqlı sayır, həqiqətən də. Onlar 70-ə deyir 60 və 10. Səsləndirəndə elə də deyirlər. Və tutalım 72 deyirlərsə, deyirlər ki, 60 və 12. 79, 60 və 19. 80-ə gələndə onlarda bu biraz da fərqlidir. Fransız dilində 80-ə gəldim mi? Daha artıq 60-la bağlantı yoxdur. Birbaşa 20-liklər gəlir. Bunlar hamısı xalqa xas olan bir məqamdır. Rəqəmlər hansısa bir səbəbən yaranır və fransızlar 4 dənə 20 deyir 80-ə. 85 isə 4 dənə 20 və 5 deyirlər. Tutalım 89 deyirsə, aydın məsələ ki, 4 dənə 20 və 9. Amma deyək ki, 92 deyirsə, hə, orada artıq 4 dənə 20 və 12. Görünə maraqlılığı əslində dünyadır. Yəni, rəqəmlər həqiqətən də fərqlidir. Amma hesab eləməyin ki, Rum rəqəmləri də, belə deyək də, sadə və adi bir şey, qeyri-adi bir şey yoxdur. Əslində, elə şeylər var ki, deyirsən ki, ayda, bu nədir belə? Deyirəm elə ən yaxşısı Azərbaycan dilindəki rəqəmlərdir. Hər şey silsiləvi, gözəl, ya 10-luğu var, 20 var, 30 var, 40 var. Birdən 9-a kimi bildim mi, qalanları çox rəvan gedir. Bax, dilimizin özəlliyi, gözəlliyi budur. Amma gəlin Rum rəqəmlərdən danışaq və görək, burada nə rəqəmlər mövcuddur. Başlamadan qabaq, gəlin Rum rəqəmlərini daha da yaxından tanıyaq və hələ də əslində Rum rəqəmləri istifadədədir. İstər kitab dünyasında, istər kompüter dünyasında bir mənalı olaraq və bir özünü necə göstərir? Tək bir xətlə, bir. Hətta həmin xətti, yəni biz böyük i hərfi kimi yazırıq. Klaviaturada 2-ni 2 xətlə, 3-ü 3 xətlə, 4 artıq xətlərlə deyil. Amma dönəm var idi, hətta saatların bir neçəsində görə bilərsiniz ki, qədim Roma, yəni rəqəmləri dünyasında 4 belə yazılmırdı. 4 əslində 1, 2, 3, 4, 4 xətti idi. Amma belə bir 4-ün varlığı, ümumiyyətlə 4 kimi 4 dənə yazılan bir uzun rəqəm yazıda çox narahat idi. Hərdən ziyadə uzun rəqəmlər çıxırdı, hərdən ziyadə uzun hərflər silsiləsi çıxırdı. Ondan imtina elədilər. Ondan imtina elədilər və dəyişdilər onu 5-dən qabaqki rəqəm anlayışına. Sanki neyin illər? 5 V hərfidir, düzdür mü? Deyirlər. Əgər V-nin qabağında biri yazsan, bu 4-dür. V-dən sonra biri yazsan, bu 6-dır. Sonra 7 öz növbəsində gəlir V2 xət, sonra
8 ve 3 xətt və sonra burada da əslində mən inanıram ki əslində belə ola bilərdi bu V və 1, 2, 3, 4 amma hər dəfə belə bir keçid adama mane olur. Mən inanıram ki 9 da bəlkə də belə ola bilərdi amma dedilər ki ona gəldikdə nə etmək lazımdır? Qoy elə xətt və X 9-u təmsil eləsin. Onu isə elə X-in tək özü. Mən istəyirəm daha da dərin gedək. Bu ona qədər deyil də. Rum rəqəmləri daha çoxdur. Və təsəvvür edin ki, bu 4 dünyası elə belə deyil. İndi mən ancaq tək 4-də bu xətlərdə onu göstərdim. Çalışdım 9-da bunu deyəm. Amma təsəvvür edin ki, X dediyimiz kimi 10 təmsil edir, düzdürmü? Onda elə çıxır ki, 40 yazsaydım, bu anda, yəni köhnə bir birlik olsaydı təmsilçisi, o belə yazılardı. 4 dənə X. Siz təsəvvür edirsiniz ki, məsələn deyək də, 44 nə deməkdir? 4 dənə X və 4 dənə 4 olmalı idi. Məsələn, 44 yazımın, hələ heç nə yazmamışam ki, məsələn, 44 yazmaq istəyirəm, gəlin buranı da düzəldim. 44 yazmaq istəyirəm, onda əgər 4-lər 4 xətt olsaydı və 4-lərlə bağlı olan hər bir şey 40-lar da 4X olsaydı və rəqəm daha da uzun bir rəqəmlər silsiləsindən olsaydı, yəni 2 rəqəmli yox, daha da çox, ay Allah, onda bu X-lərdən, tək xətlərdən bilsiniz nə qədər olardı və bu demək olar ki, bir sətirə yerləşməzdi. Amma dedilər, gəl 40-ı da 4-lə bağlıdır, görürsünüzmü? Gəlin 40-ı da fərqli yazaq. Məsələ ondadır ki, buna gəlmədən qabaq deyim ki, 50 Rum dünyasında L-dir. Nə gözəl. Və deyirlər ki, gəl onda 40-ı yazaq XL. Nə maraqlıdır. Bu, gördüyünüz kimi 40-dır. Amma 60 artıq olacaq LX. Və beləliklə, sanki bu məqam qorunur. 5-dir. 5-dən fikir verin, solda 4 belə yazılır. 6 isə həmin rəqəmin özündən sonrası. Və eyni zamanda bir fikir verin ki, 4-lə bağlı olan 9 necə yazılardı? Məsələn, dediyim kimi, V işarəsi və 4-dən deməli, xətt ola bilərdi. Amma, yox, bir qanun, bir qanuna tabiçilik olan bir şey fikirləşdilər. İndi bu saat belədir. İndi bu saat artıq bilirik ki, 40-lardır və bu kimi məqamlar burada Babelədə təşkil olunur. Haradasa proqramlaşdırmadır, düzdürmü? Bunların hamısını bilmək lazım. Bir kodu proqramlaşdırmaq istəyirsənsə, məsələnin tam sonuna kimi, sonu bilinməyən bir məsələni kodlaşdırmaq mümkün deyil. Sonuna kimi biləndən sonra yazmaq olur. Hə, anlayırsan ki, hə, sən demə bu Rum dünyasının, Rum rəqəmlər dünyasının da bir qanunu var. 50-ni də açmışıqsa, gəlin elə 100-ü də deyim. Məsələ, get-gedə daha da maraqlı olur. 100 necə yazılır? 100 əslində, gəlin belə deyim, 100-ə toxunmadan qabaq, hələ 90-ı da burada yer eləyim 90 üçün. Amma 100 nədir? 100 S-dir. Yəni, C hərfi kimi. Bu yüzlükdür, düzdürmü? Və indi bu saat maraqlı bilirsiniz nədir? 90 necə yazılır? Yəni, bu da bir, özünə görə bir rəqəmdir. Və 90-ın da, yəni 90 olsaydı, yenə də o 4 dənə təkrarlama olsaydı, elə çıxı ki, onda bu belə olmalıydı, düzdürmü? Bir fikir verin ki, yenə də 4 dənə X olmalıydı. L 50-dirsə, özündən sonra nə qədər 10 lazımdır ki, 90 ola? 4 dənə. Bu da o deyil, düzdürmü? Bunun da, bu uzun yazının da qarşısını alıblar və deyirlər, əgər 100-dürsə, ondan qabaqda olan 90, çünki 9 burada görsün necə yazılıb, 9 əgər fərqlilikdirsə, 4 əgər fərqlilikdirsə, proqramlaşdırmada bunu nəzərə almalıyıq. Ona görə 90-a da deyiblər, X, C, belə, bu 90-dır. Baxın, belə bir məqamları bilib, biz kod yazacaq. Artıq düşünürəm ki, vaxtıdır funksiya yazmağın və indidən bildirim ki, sizə burada 100-ə qədər demişəmsə, mən əslində 1000-ə qədər rahat burada informasiya ötürə bilərəm. Hətta indi bu saat funksiya yazacağım, onun içini də dolduracağım və görəcəksiniz ki, 1000-ə qədər çox rahat hər şey demək olur. 1000-dən sonra Rum dünyasında əslində müəyyən qədər bir dəyişikliklər var, onu da göstərəcəm. Bir fikir verin ki, def yazıram, int to, niyə də yox, integer ya da int to Roman. Və belə bir şey eləyəcəm, Roman, Rum rəqəmlərinə konvertasiya eləyəcəm, çevirəcəm və deyəcəm ki, mənə bir rəqəm versinlər integer ailəsindən. Mən də sonda
Bunların hamısını string kimi qaytarmalıyam, düzdürmü? STR edib qaytaracağım və beləliklə mən indi bu saat annotasiya yazdım funksiyanın içində. Yəni əgər bilmirsinizsə, ona dair video var kodyazda, mütləq baxın Python'da annotasiyalar necə yazılır. Və indi bu saat fikir verin ki, mənim funksiyam int to Roman işi ondan ibarətdir ki, hər hansı bir rəqəm gəlsə, nəyə çevirəcəyi haqqında ilkin biliyi olmalıdır. İstənilən ilkin biliyi, yəni nəyi nə ilə-nəsə müqayisə edib informasiya ötürmək lazımdırsa, bütün dillərdə bu belədir. Ən yaxşısı nədir? Dictionary. Sizə əvvəldə izah etdiyimi artıq dictionary atmışam və onu burada istifadə edəcəm. Bir daha yazmayacağam. Və fikir verin ki, demişdim 1, 4, 5, 9, yəni 4 fərqlidir, 9 fərqlidir, 40 fərqlidir, sonra 90 fərqlidir. Bu fərqlilikləri mən burada qoruyuram. Çünki proqramlaşdırma zamanı onlara ehtiyacım olacaq. Və bir də fikir verin ki, 100-ə qədər danışmışdımsa, 400-də əslində, təsəvvür edin ki, əgər icazə versəydilər 4 dənə nəyisə təkrar eləməyə, onda 400 olardı 4 dənə C hərfi. Amma əvəzində dedilər, 500-dən qabaqkini təmsil edən CD 400-dür və 1000-ə qədər gəldik. 1000 M-dir. Və düşünürəm ki, baxın, bu dictionary bizim üçün bundan sonra proqramlaşdırma elə room rəqəmlərini təmsil edən bir zəmin olacaq. Proqramlaşdırma da mənim üçün əsas olacaq. Kodu yazarkən onsuz da elə bura müraciət edəcəm. Mən room rəqəmlərini qaytaracağım deyə indidən yaza bilərəm ki, gəlin deyək ki, defin altındayam mı? Bəli. Gəlin deyək ki, Roman adında mənim bir dəyişənim olsun, o da olsun nə? Sözü gedən elə mənim stringim. Aydın məsələdir ki, annotasiyanı burada da yazacağım. Bu məndə STR-dır boş və hətta mən burada da bildirim ki, symbols məndə dictionary-dir. Bu qədər. Və eyni zamanda deyə də bilərəm ki, açarı nədir, dəyəri nədir? Açarı mən deyəcəm int ailəsidir, amma dəyəri STR ailəsindən və beləliklə düşünürəm ki, hər şey düz yazmışıq, düşə bilərik aşağı və elə bu məsafədə, hətta biləm ki, sonda yazacağım return Roman, niyə də yox, nə yazacağımsa bu ortada yazacağım. Sadəcə hətta bu mənə mani olmasın deyə hələ ki, belə qoyum, amma yəni sonda return Roman olacaq. Beləliklə qaldı indi riyazi olaraq gələn rəqəmi parçalamaq, anlamaq ki, bunu room rəqəmlərinə necə çevirmək lazımdır. İndi isə gəldik ən kulminasiya nöqtəsinə. Baxın, kodu yazmada qabaq hər şey anlamaq lazımdır. Bir mənalı olur. Yoxsa kodu yazım, atım, deyim, bu belədir, bilin, yadda saxlayım. Bu belə deyil. Bu məntiqə gəlib çıxmaq lazımdır. İndidən deyim, ana qayda rəqəm formalaşmalıdır. Room rəqəmləri yazılmır. Onlar formalaşır. Məsələn, 857 desəm, biz yazsaq 857, bu qədər. Biz düşünmürük başqa heç nə haqqında. Və yaxud da ki, 80 desək, tamam, 8-0. Bizim işimiz çox rahatdır. Amma room dünyasında bunu formalaşdırmaq lazımdır. Siz bəyək mənim, hətta gördünüz, bir daha koda qayıdıb göstərəcəm. Mənim dictionary-imdə açar və dəyər olaraq bir neçə qayda və istisna formalarını gördünüz sanki. Yəni, bir var idi, birdən bir dənə bəsdir ki, qalan bütün 1-2-3-ü formalaşdırmaq üçün, düzdürmü? Son məndə 4 var idi. 4-lər qarşıma çıxsa, mən biləyəm ki, 4 qaydadan kənardır deyə onu düzəltmək lazımdır. Onu da qoymuşam ora. 5, bir 5-siz mümkün deyil. Sonra nə gəlir məndə? 9 gəlir. Ortada nə 6 var, nə 7 var, nə 8 var. Bunlar formalaşır. Baxın, eləsi var ki, elə proqramçını görə bilərsiniz ki, bütün rəqəmləri yazıb. Elə bir birdən minə kimi dictionary doldura bilər və ona nə gəlsə, tutam 857 gəlsə, o əvvəldən sanki formalaşdırıb, elə açarı 857 olanı götürər, dəyəri kimi göstərər ki, bu budur. Elə deyil. Mənə sizə göstərdiyim dictionary-də olan bütün elementlər room rəqəmini formalaşdırmaq üçün tamamilə bəhs edir. Amma izah etməliyəm ki, bunları niyə elə qurdum və səbəbi nədir? Mən əvvəldə vurguladığım kimi 857 desəm, bəsit yazılacaq rəqəm deyil room dünyasında. Gəlin, burada bir məntiq işlədək. Görək, bu necə formalaşar? 800 yoxdur, 8 də yoxdur. Nə mənada? Yəni, onun ətəsi alındırmaq lazımdır. 5 var, 10 var, 100 var, 1000 var, 500 var, 9 da var. Düzdürmü? Nə mənada? İstisnası var deyə var. Amma deyək ki, 800. Hə, 800 necə formalaşır? 8 necə formalaşır?
5 və 3 dənə xətt. Tamam. Amma 800 də 800-ə 800-dən aşağı, yuxarı yox. 800 rəqəmindən aşağı ilk birinci özünü təmsil edən nə hərfi var ki, 800-ə doğru gedək? 500. 500 Rum dünyasında D hərfidir. Artıq mənim 500-üm var. Ona nə qədər yüzlük lazımdır? A, yüzlük. Yüz neçədir? C hərfidir, düzdürmü? 500-ün üstünə, belə deyək də, nə qədər yüzlük gəlsə, 800 eləyər. Hələ 857-nin 800-ü haqqında düşünürəm, amma bir fikir verin. Mən hələ 800 hissəsindəyəm. Hə, deməli, mən proqramlaşdıranda da belə düşünüb yazacağım. Deyəcəm, hə, 800-ə gəlmək üçün ilk birinci hərfi tanımaq lazımdır. Birinci nə ilə başlamalıdır? Demək ki, 800-dən aşağı hərf olaraq özünü təmsil edən 500-dür. Yazacağım D, düzdürmü? 500-üm var. Sonra onu 800 eləmək üçün C, C və bir dənə də C. Oldu 800. D, C, C, C. Bu qədər. Artıq 800 varsa, 50 də və eyni zamanda 7 də formalaşmalıdır. Mən başa düşürəm ki, hə, 50 L-dir, 7 də 5 və 2 dənə xət. Sən demək 857 artıq heç də balaca bir qisim hərflər silsiləsi deyil. Artıq bir uzun bir şeydir. Amma məntiqə bax. Mənə gələn rəqəmin ilk birinci yüzlükdürsə, minlikdirsə ya da onluqdursa onu təyin edib ona həmin rəqəmə yaxın olaraq 5, 9, 4 bunlardır da, düzdür mü? Məndə dictionary-də ya da yüzlük özü, minlik özü, yəni hərf özü birinci, birinci kim dayanacaqsa onu tapmaq lazımdır. Və ondan sonra formalaşdırmaq. Dediyim kimi, mənim dictionary-imdə birdən sözü gedən minə kimi rəqəmlər yoxdur ki açarda, düzdür mü? Mən daha ağıllı düşündüm yanaşım və burada Rum rəqəmlərini mən istəyəcəm formalaşdırım. Beləliklə, həmin dediyim ideyanı burada təşkil etmək lazımdır. Deyil sözdə deməyə nə var ki? Gəl onu indi koda çevir. Baxın, indi artıq vaxtıdır ki, mən bunu koda çevirim. Və vurguladığım kimi, mənim dictionary-imdə bəxki söhbətin əsasında qurulmuş rəqəm dünyası və onlara müvafiq olan simvollar deyilir. Bu əsasdır. Yəni, mən deyirəm ki, mənə bunlar bəsdir bu işi qurmaq üçün. Da mən o kəslərdən deyiləm ki, birdən minə kimi bütün rəqəmləri solda qurum və sağda da onları təmsil edən simvollar sırası və deyim ki, adə rəqəmin budur. Yox, bunu proqramlaşdırmaq lazımdır. Mən də deyirəm ki, tamam, həm rəqəmlər buradadır, həm də istisnalar. Yəni, 4 mən də biləm ki, necə yazılır, onu bura yazmalıyım. Yoxsa 4, 5 və 4 dənə xəttdən ibarət olsa, 4 burada iştirak etməzdi, 100%. 9 da əgər başqa cür yazılmasaydı, yəni V və 4 dənə xətt olsaydı, yenə 9 burada iştirak eləməzdi. Sadəcə yazı olaraq 9-dur, 4-dür, 90-dır, 400-dür, 900-dür, istisnalar qrupundandır deyə, ona görə onlar da burada iştirak edir. Amma simvol olaraq M, C, V, L əslində mənə bəs edərdi, amma davam eləyək. Beləliklə, bunlar səbəbən buradadılar və indi bu saat vaxtıdır ki, mənə gələn rəqəmlə burada mövcud olan imkanları necəsə tutuşdurum. Ən yaxşısı dövr etməyimdir. Bu funksiyanın içində başlayacağım açarları dövr etməyə və mən nə rəqəm ötürmüşəm? 857. Ona müvafiq olaraq açarda mənim rəqəmimdən aşağı kimdirsə başlayayım ona nəzər yetirməyə. Yəni yazacağım for, fikir verin və aydın məsələdir ki, bu dictionary isə mən items metodunu istifadə etməm daha doğrudur. Əgər dictionary barədə biliniz azdırsa, Kocaz kanalında dictionary dair video var, mütləq ona baxın. Və çünki proqramlaşdırmanın özəyidir dictionary, istənilən proqramlaşdırma dilində. Amma eyni zamanda items istifadə etdimsə, tuple unpacking olmalıdır burada. O da video var, mütləq baxın. Və deyəcəm ki, açarı qoy təmsil etsin, məsələn, value, dəyişənim, sol tərəfindəki rəqəmləri, sağ tərəfindəki simvolları isə elə simvol yazım, simvol tək halda. In symbols deyəcəm, özəki tətbiq edirəm items metodunu və o nə edir, mən artıq bilirəm. Və gedib nə deyəcəm? Fikir verin, hətta sizin üçün burada print eləyərəm və bu printin içində value-nü göstərəm, ancaq açarları. Baxın, görün ki, həqiqətən də onları gəzirmi. Return yoxdur hələ ki burada, ona görə sadəcə elə
int to Roman çağıracağım. Hər hansı bir rəqəm verə bilərəm. Və indi bu saat run eləsəm, görəcəksiniz ki, mən açarları gəzirəm. İndi bu açarları gəzməkdə səbəbim var. Ona görə dövrü bundan başlamışam. Deyim ki, ay Allah, mənə gələn rəqəm nədir ki, ondan aşağı olan açarla başlayayım. Bu əsas məqam odur. 857 gəldisə, 800 yoxdur axı, düzdür? Mənim bu siyahımda 800 yoxdur dictionary-də. Amma aşağı, 800-dən aşağı kim var? Hərf olaraq özünü təmsil edə və sıramı başlaya. Və gedirəm onu təşkil etməyə. Problem bilirsiniz nədir? Gəlin burada biraz məsafə qoyum və diqqətimiz dövrdə olsun. Problem odur ki, 857 yazsam, 1000-ə marağım yoxdur. 900-ə marağım yoxdur. Düzdürmü? 1000, 900 yoxdur. Amma 800 gələndə burada 800 də yoxdur. Bəs 800-dən aşağı kim var hərf olaraq ki, başlayayım marağı ona göstərməyə? 500. Amma 857 yazmaya da bilərlər. 87 də yaza bilərlər. 92 də yaza bilərlər. 2 də yaza bilərlər. Sayını bilmədiyim, amma işi görmək istədiyim bir vəziyyəti mən həmişə while dövrü ilə təşkil etməliyəm. Ona görə bir fikir verin ki, ha, bu çox vacib məqamdır. Fikir verin, ha, ki, for-un içində bu dəfə while olacaq. Belə bir praktikamız yoxdur idisə, baxın, indi burada artıq lazımdır. Mən də deyəcəm ki, nə qədər ki və işim nədən başlayır? Elə bir şərt qoyum ki, mənim rəqəmim açarda olandan böyük olsun və iş başlasın. Yəni 9 olanda mən ona marağım olmayacaq. 1000 olanda ona marağım olmayacaq. Və deyəcəm, num elə mənim rəqəmimdir. Hansı rəqəmim? Elə burada gözlədiyim. Deyəm ki, nə qədər ki mənim rəqəmim böyük bərabərdirsə, sözü gedən elə value-ə fikir verin. Mən nəyə baxıram? Birdən 9 yazsalar. Qoy 9 yazsalar, 9-u təmsil edən rəqəm var. Yəni təkcə böyük yazmıram. Böyük və bərabərdir. 1000 yasalarda görüm. Ona görə bu böyük bərabərdir də əgər siz mən onu necə əldə etmişəmsə, ilk dəfə baxırsınızsa deyim, bu ligəçədir. Bir neçə redaktorlarda belə bir imkan var. Xassəsinə girirəm və elə xassədə axtarışa ligəçə yazsam, 3 hərfini yazdım, onu söndürsəm, görəcəksiniz ki, böyük bərabərdir. Proqramlaşdırma dilində öyrəndiyiniz simvollar yazılır. Yəni, başqa bir şey yazılmır. Sadəcə bu editor onları birləşdirir və kitablarda olduğu simvolları qoyur. Belə daha tanıdığımız simvolları qoyur. Bu da proqramçı üçün əslində rahat, maraqlı bir şeydir. Mən öz redaktorlarımda ligçiləri qoşuram. Bütün redaktorlarımda. Mən birində işləmirəm. Və indi bu saat dedim, mənə, mənim rəqəmindən aşağı olan bir rəqəmi tap onunla işləyim. Və mən nə edəcəm? Gəlin yazım. Yazıram ki, burada əsas məqam nədir? Deyəcəm, artıq tapıldısa, string boyu bunları birləşdirim. Və yazacam ki, while-da çox ciddi dövrdə. Burada nəyəsə düz etməsəniz, o gedəcək sonsuz dövrə. Ona görə çox diqqətli olun ki, while sonda səbəbən öz-özünə dayanmalıdır. Yəni, bu şərt daha icra olunmamalıdır. Və mən nə yazıram? Deyirəm ki, Roman plus bərabərdir, konkatenasiya edirəm. Nə ilə? Simvolla. Bu qədər. İndi bu saat run eləsəm, o sonsuz dövrə gedər. Bax, indidən deyirəm. Çünki while saxlayacaq heç nə yoxdur. Mən istəyirəm ki, bu gəlsin, gəlsin, sıfıra mı dönsə, ya nəyəsə gəlib çıxsa, artıq işini dayandırsın bir mənalı olaraq. Çünki mənim açarlarımla müqayisə olunur da. Açarlarımla müqayisə dayanandan sonra, və salam, iş bitir. Ona görə də mən deyəcəm ki, bir də belə eləyək. Yəni, bir də sözdə onu izah edeyim. 857 gəldi mi, düzdür mü? İlk birinci hərf kimdir burada? 800-dən aşağı. 500. Əla. Deməli, D yazıldı. Amma 500-800 deyil axı. 800-ü necə əldə eləmək olar? 3 dənə 100-lə. Onda deyək, 857-dən ilk birinci 500-ü tapdımsa, 857-dən 500-ü çıxmalıyam. Qaldı 357. Bu mənim dictionary-imdə 300 yoxdur. Amma 100 var. Hə, onda 300-ə aşağı olaraq yaxın kimdir hərf özünü təmsil edən? 100. Onda 357-i bir dənə 100 yazacam, 357-dən 100-ü çıxacam. 257-i yenə də 100. C yazacam, yenə 100 çıxacam. 157-i bir dənə də 100, sonra 57-i daha 100 lazımdır. Kimdir 57-yə yaxın olan hərf olaraq özünü təmsil edən? 50, sonra 7-ni formalaşdırıram, olur əla. Bu məntiqlə, deyirəm ki, hər dəfə öz rəqəmimdən aldığım açarları çıxım ki, görüm nə olur. Ona görə minus bərabərdir value. Həmin o açarlar ki, 857-dən 500 çıxdım. 500-ü tapdım da, çıxdım.
357. 357'den 300 yoktu, 200 de yoktu. Yüzler var. Ona göre 357'den 100, sonra 257'den 100, 157'den 100 çıxmalıyam. Hərfləri əldə eləməliyəm axı. Ona göre çıxa-çıxa axırda while dayanacaq və qalır nə? Bir fikir verin ki, axırda iş bitir məncə. Gəlin burada deyim ki, return ya da print yazım, sonra return eləyərəm. Yazım print və burada deyim, çünki aşağıda artıq məni hazır funksiyam gözləyir. Və biraz da qaldırım yuxarı və burada deyim ki, print Roman. Başqa heç nə. Və necə işləyəcək bilməm, bir test eləyək. Və 456-nı gördüm. Yəni, məndə 400 nədir? Bir baxaq görək. 400 CD-dir. Gördüyünüz kimi 450-də İlk 456-ya, baxın, bunu çox maraqlı bir situasiyada eləmişəm. 456-da 400-ü təmsil edən varsa, ki var, CD. 456-da 400-ü təmsil edənim var. 456-dan çıxacam 400-ü, 56 qalacaq. Sonra 56-nı təmsil etmək lazımdır. 56 da L və sonra L 50-dir, 6 da V və xət. Super. 857-yə baxaq. 857 də yazın bura və... İndi bu saat mən run eləsəm, baxın görün nə əldə edirəm. Həmin bu 857-ni təmsil edən, bax bu simvollardır. Prosesin özünü sizə göstərim ki, biləsiniz ki, hə, sən demək proses necə gedir? Mən bayaq sözdə dediyimi burada görəsiniz. Nə yazaq burada ilahi? Deyək ki, num görəcəm və bir də ki, value. Ondan nə çıxıram, onu görüm. Məncə belə daha düz olar. Run edin. Tamam, əla, əla, elə bax, budur. 857 ona yaxın təmsilçi kimdir? Aşağıya doğru, 500. Çıxdım 500-ü, 357. 357-ni təmsil edəcək, 300 yoxdur, 200 yoxdur. Amma 100-lər var ki, 300-ü 3 dənə 100-dən təmsil edə bilərəm. Hər təmsil zamanı da çıxıram. Ona görə də 857-dən sonra 357 əldə edirəm. 100-100 çıxa-çıxa hərfləri qoyuram ora və 57 qalır. 57 də... 50 təmsilçisi var, 7-də də 700 yoxdur, 5 və 2 dənə xət var. Baxın, belə formalaşır, olur əla. Demək olar ki, kodu yazdıq. Gəlin, bunu sadəcə return yazaq. Çünki mən elə öz funksionalımda demişəm ki, mən sonda string qaytarıram. Return və burada nə yazacam? Roman, bu əsas məqamdır. Aydın məsələdir, mən indi bu saat run eləsəm, funksiya nədir? Bilmirsinizsə, mütləq function adında məndə kocazda video var, ona baxın. Mən indi bu saat run eləsəm, gəlin buranı bir bağlayım. Buna ehtiyacım yoxdur. Mən return Roman yazmışam. Run eləsəm, baxın, qarşıma işinə çıxmayacaq. Yəni, əvvəlki kimi deyil. Bunun içində print ola bilməz. Bunun içində print nə gəzir? O mənə o simvolika yığımını qaytarmalıdır, düzdürmü? Mən də onu istədiyim yerdə istifadə etməliyəm. Ona görə də bu gəlməz. Niyə? Artıq vaxtıdır ki, bunu printə verim. Ona görə bayaq dedim, printə verməyəm. İçində idi print. Print və elə sözü gedən bunu yazacam. Super. İndi run eləsəm, əla. Bax, kod belə yazılmalıdır. Baxın, belə bir məntiqlə bu kodu yazmaq çox maraqlıdır, həqiqətən də. Əla yazıldı. Testlərimizi edə bilərik. Baxın, burada artıq deyə bilərəm ki, 2 yazıram. Mənə nə verər? Bir-bir bunları yoxlamaq istəyərəm. 2 gəldi. Gəlin, 4 yazım. Yəni, bu 4 indi məndə dictionary-də olmasaydı, o 4 dənə xət qoyacaqdı. Gəlin, bir run eləyim və baxaq, 4 gəldi. Mən bilə-bilə, baxın, bu 4 hissəsini comment eləyirəm, söndürürəm. O dictionary-də heç tanımasın 4 nədir, düzdürmü? Və baxaq, görək ki, mən dediyim doğrudurmu? Run eləsəm, görəcək ki, hə, sən demə 4-ə baxa, gör necə yazılır. Və yaxud da ki, 40, düzdürmü? 40-ı comment eləyim və gedim 40-ı çağırım, deyim ki, hə, bir 40-ı da mənə göstər, run eləsəm, 4 dənə x. Bu belə yazılmı? Rum dünyası bu qədər uzun yaza bilmir. Həqiqətən yaza bilmir və fikir verin, ha. Mən elə o dictionary-də bu səbəbdən 4, 9, 90, 40... Bunları ona görə yazmışam. İstisnalar var və belə bir halı əldə etməyək. Bunu hiss edib başa düşmək lazımdır. Yoxsa Rum rəqəmlərinə çevirən bir kodu hardan istəsəniz tapıb istifadə edə bilərsiniz. Amma onun dərinliyinə girib, onun nə, niyə və hansı səbəblə yazıldığını bilməyəndən sonra o sizin deyil. İşləsə belə sizin deyil. Amma fikir verin ki, mən bunları məhz bunun üçün yaratmışam. İndi gedək biraz da böyük rəqəmə nəzər yetirək. Deyək ki, 1040. Qoy, belə də qalsın, bu da maraqlı bir rəqəmdir. Gəlin bir baxa görək ki, nə alınır? M, X, L. M nədir? Baxa görək, M nədir? M, gördüyünüz kimi, 1000-dir.
Yaxşı, bəs XL nədir? Mən baxıram, görürəm ki 40. 1087 də yaza bilərəm. Bunların hamısını hiss eləmək lazımdır. 1087 və 1000-dən deyə bilərsiniz ki, o nəyə bərabərdir? Mən artıq bilirəm ki 1000M-dir, düzdürmü? 80 yoxdur, amma 80-i təmsil edən 50 var. Düzdürmü? M, L artıq biz ideyanı biləndən sonra öz beynimizdə də çevirə bilirik ki, M, L və sonra yəqin ki 3 dənə də onluq lazım olacaq ki, sonda da mən 7-ni təmsil edim. İndi bu saat baxacağım, görəcəm ki, M, L, 3 dənə X, ona imkan var, sonra 7-ni təmsil edəm. Bu qədər. Nə gözəl. Görün, nə maraqlı dünya işləyir burada. Amma gəlin deyək ki, mən yazım 3555. Belə bir şey də istəyərəm və run edim. 3555, 3000 dedimsə, bir fikir verin ki, hə, minlik ailəsi də çox maraqlıdır. 3 dənə M, sonra DLV, 555. Hə, çox maraqlıdır, bu da əla bir şeydir. Amma elə bir şey var ki, indi göstərsən biləcəksin ki, hə, burada artıq dayandıq. Gəlin sizə sual verim. Daha Rum dünyasını tanıdıq daha, düzdürmü? Sizcə 4555, 4555 belə yazılarmı? Heç vaxt. Axı, 4-lər, 9-lar istisna ailəsidir və 4 dənə M-ə icazə yoxdur. Baxın, bu kod mənim verə biləcək düzgün formada rəqəmlər ailəsi 3999-a qədərdir. Çünki 4000 4 dənə M-lə yazılmır. Onu görəyəm ki, 1000-ə qədər yazdım və sizə izah edim ki, yəni M-ə kimi gəlmək başqa bir şeydir. Və indi burada bu saat 4123 yazsam, bu o demək deyil, MMM, o, elə deyil, elə deyil. Rum dünyası 4000-lər üçün və ondan yuxarı ailə üçün yenə də hərf fikirləşib deyəndə ki, indi bu saat onu sizə göstərəcəm. Bir ideya fikirləşib və onu həyata keçirir və siz də bundan sonra onu bilin. Gəlin, mən sizə Rum dünyasında başqa yazılar necə yazılır göstərim. Sadəcə kompüter dünyasına Rum rəqəmlərinin yazıla bilmə limiti təşkil olunub. Ondan sonra yenə var rəqəmlər, amma sadəcə simvolik olaraq da kompüterdə yoxdur. Unicode dünyasında bir yerə kimidir. Bir fikir verin, mən sizə 4000 və ondan ötəsi nə varsa imkan olaraq göstərmək istəyirəm. Mən burada enter vururam və artıq əlimlə yazmam. Yenə də bura tez təşkil edirəm. Bir fikir verin. 4000 minlik ailəsi olan rəqəmi təmsil etmək üçün yuxarıda xətt çəkirlər. Sən demə 4 və 1000 olması üçün yuxarıda xətt çəkirlər. Bu 4 rəqəmidir, o da burdadır. Düzdürmü? 4. Amma yuxarısından xətt çəkirsən, olur 4000. Yəni, bunu sizlər üçün təşkil edirəm. 5000, 5 üstündə xət. 9000, bildiyin 9, amma üstündə xət. 9000. Mən inanam, bəlkə də, nə bilim, 90000, bəlkə də 2 xətdir. Yəni, sadəcə simvol bura qədər işləyir kompüterdə. Mən bu qədər də göstərdim. Rum dünyasına gedib, nə bilim, tarixini, özünü, riyaziyyatını qaldırıb baxsam, bəlkə də elədir, amma nə qədər imkan var, onu sizə göstərirəm. Və fikir verin ki, hə, 4000 var, 5000 var, 9000 var, 10000. Bundan sonra ötəsi üstündə 2 xət, 3 xət və yaxud da ki, başqa bir hərflər kompüterdə imkanı yoxdur. Mən hara kimi varsa sizə göstərirəm. Gəlin, indi bu saat yenə run eləyək kodumuzu və burada 4555-i bir daha görmək istəyirəm və görəcəm ki, bir fikir verin, indi düzdür, üzərində bu şrift yaxşı göstərə bilmir. Yəni, əslində, bu məndə 4 üstündə xəttdir. Bunu konsol o qədər də gözəl göstərə bilmir. Bu bir Unicode hərfidir əslində. Amma hesab edin ki, bu iki xəttlər ilə hər üzərindəkidir. Bu 4000, bu 500, bu 50, bu da 55. Nə gözəl. Gəlin, deyək ki, 10000 200 yazıram və run edirəm və aydın məsələdir ki, bu 10000, bu da 200. Sadəcə üzərinə ata bilmir konsolda, yəqin ki, imkan burada yoxdur, amma fərq eləmir. Siz
başqa resurslarda baxa bilərsiniz. Mən məsələn bunu webdə eləsəm, bilirəm ki, webdə Unicode-da tam oturacaq, göstərəcək. Amma bu o qədər mənə vacib deyil. Mənə vacib idi bunu sizə göstərib bildirmək və çox gözəl də yazmışam. Amma inanıram. Amma inanıram ki, 40 1 2 3 40 min inanmıram ki belə də yazıla. Hətta 4 dənə 10 minlik ola bilməz. Bunun da ayrıca bir imkanları var. Sadəcə mən özə bir şey bildirə bilərəm sizə. Səhv etmirəmsə minlik bir də bilirsiniz necə yazılır? Minlik bir də ayrıca i üstü xətt. Yəni bir üstü xətt. Minlik bir də elə yazılır. Mindir. Mindən 2 dənə olmalıdır. Mən belə bir şey xatırlayıram. Amma gözəl, gözəl, əla yazıldı. Baxın, bu birinci sizə demək istədiyimdir. Rəqəm dünyasından Rum dünyasına çevriliş. Həqiqətən konvertasiya gözəl işlədi. Mənə özümə ləzzət elədi. Və 999 yazmaq istəsəm, run eləsəm, bunu belə də görəcəm. Və 900 təmsil edən bir fikir verin. Ayrıca mənim istisnam var. CM. Və ona görə də CM, sonra 990-ı təmsil edənim də ayrıca var. Ona da fikir verin. Bir fikir verin ki, 90-ım hardasa olmalıdır. Buyurun, 90-ım da ayrıca görmürəm. 90-ı görmürəm. EXC. Bu deməli 900. Bu 90. Bu da 9. Mən 3 rəqəm yazdım, amma görün Rum rəqəmində nə qədər fərqli-fərqli simvollar yazmaq lazımdır. Deyirəm, nə gözəldir. Beynində olan düzgün formalaşmış ideyanı koda çevirməyə. Baxın, elə proqramçı odur. Hər şey belə xırda addımlarla başlayır. Superdə yazdıq. Bu, rəqəmdən Ruma çevirməkdir. Amma Rumdan rəqəmə çevirmək. Bu tam başqa bir dünyadır, həqiqətən də. Mən bu videoda iki tərəfli yazacağım.